Xoş gör göstər mən Nihat. Mən də olur. Və bugünləri biz Uğurla birlikdə nə edəcəyik? Mən Türkiyədən gələndə video çəkmək üçün Doritos Risk gətirmişdim 2.0. Və hal-hazırda da bunun videosunu çəkməyə çalışacaq. Siz bunu belə görürsünüz, amma biz əslində paketi açmışıq. Arxasından. Deməli belə, bu cipsin məsələsi necədir? Cipsin içərisində iki cür var. Bir, yandırmayan normal cipslər, digəri isə həddindən artıq çox yandıran cipslər. Və ikimiz arasında bir oyun keçiririk. Bir dənə o yeyir, bir dənə mən yeyirəm. Bir dənə o yeyir, bir dənə mən yeyirəm. Və kimin bəxtinə yandıranı düşsə, acılısı düşsə, onun sifətinə buradakı üz boyaları ilə bir şey çəkəcək və baxaq görə necə bir video alınır. Hə, deyə bilərsiniz ki, məsələn, mənim ağzım yandırdı, amma mən ağzımı yandırdığı yalandan dedim ki, yandırmadı. Bu normal idi. Yox, elə bir şey yoxdur. Çünki bu cipsdə belə bir xüsusiyyət var ki, əgər sizə acılı cipsi düşdüsə, bu vaxtı sizin diliniz göy rəngə boyanır. Paketi tərpətdikdə belə iyrənc bir səs çıxacaq deyə biz hal-hazırda bunu boş qaba tökürük. Qab biraz böyük oldu. Ya da cipslər az oldu. Çünki biz biraz əvvəl yemişdik. Yoxlamaq istədiyi ki, həqiqətən deyəndə dilimiz göy rəngə boyanırmı. Nəysə, sözü çox uzatmadan gəlin videomuza başlayaq. Səncini mən seçirəm birinci. Bu boyalar elə boyalardı ki, yəni üzə bir şeylər çəkmək üçündür və heç bir zərəri yoxdur. Başladıq. Hamısın yedi, əlində qalıbdır parçası. Heç nə olmadı, dilini aç baxım. Heç nə olmadı, beni sən seç. Buyur. Məncə mən baxdım gətirəcək. Dil açma. Acılıydı bu. Baxın. Oldu nəsə? Gözüm zəif görür deyə hal-hazırda kameranı görmürəm, amma şeylər olmuş ola bilər. Acılıydı bu. Çək. Tərbiyə şey çəkməyəsən. Yox. Çevrək. Hey, hey, hey. Sən o forma silib bir dəfə deyəndə bir dənə şey çəkə bilərsən tək şey. Çox şey çəkə bilməsən. Bir dəfə dəydirilsə bir şey çəkə bilərsən. Bir dəfə. Yaxşı çək. Birləşdik. Oldu. İndi mən sən. Yox, ciddisən? Yaxşı, insansən. Hazıram. Yox, yox. Yox, yandırırım. Oldu nəsə? Yaxşı. Sən aç kimi çıxarım, daha rahat çəkəsən. Ne isən? O nədir? Fərz edəyək bir dənə də, çünki qırılıbdır. Yolda gələndə Türkiyədən qırılıbdı bunlar hamısı. Bunu da. Yandırma deyə? Məzələm, baxım. Tam açdı dilini. Heç nə olmuyor. Seç. Olubmuş bir şeylər var. Nə çəksin? Bıxın bir hissəsini çəktin digər anı. İndi, buyur. Sən üzünə elə işinə çəkməmişəm mən. Yenə, ın sıra səndə. Hə? Yandırır çünki. Sən mən rəssamlıq qabiliyyətini. Gözüm görmür heç nə. Eynəyimi çıxarmışam. Ağzını aç. Ağzını aç. Nə çəkəcəksən? Baxarıq da. Baxarıq. Ye. Yacıdır. Yardan bir sən. Yandırmır. Yalan isən. Yalan isən. Yandırmır. Yalan isən. Baxın. Yandırır. Axır ki sıra gəldi, mənə çatdı. Deməli, belə. Nə çəkəcəksin? Baxarıq, mənə çəkdiyinin eyni. Dediyim kimi, yolda gəndə paketdə əzilliblər deyik, qırılıb. Yandırır, aç baxın. Yox, yey. Yandırmadı. Yandırmadı. Bilməm, ya da o qədər yandırdı ki, öyrəşmişəm. Yandırır. Biraz oldu yani. Çək. Amma acımayacağım yani. İntikamımı alacağım. Cepet falan. Tövbe. Bana yaxşı. Yumak var.
Bakın. Yalan değilse. Göyden geldi. Çekeyim şeyi bitirmeye çalışıyorum ya. Öyle bir şeydi ki acısı sonradan geldi. Ama bunda hiçbir şey olmadı. Bu normalıydı. İndi sıra bende. Buyur. Bakın köy rengi oldu. Zaten onu... Ha, belkiydi. Bal. Yandırır. Yandırma. Hiçbir şey yoktu. Seç. Yandırır. Yok. Seç. Bakın yandırır. Hiç ne olmadı. Buyur. Aha. Değilsen bir şeyler çekeceğim yüzüne. İstiydi. Yandırır yani. Dem değil ya. Hadi bela. Kaşın hazır herhalde mi? Sakalın da hazırdı. Şimdi. İntikamımı alacağım. Testere adında bir film var. Bir gün bak bularsız. Hem ki filmdeki obrazı okşatmaya çalışacağım. Tamam. Yo, yandırmadı. Bakın. Yandırmayıp da. Seç. Göster. Yalancı. Göyren yoluptu, göyren yoluptu. Göster öyle. Yani böyle hava hazırda. Son tokmuşlar etmek lazım. Gözünü yiyeyim. Misir firavunu oynadım biraz da. Acı. Acıdı. Yanlıma. Değil. Yanlıma. Değil diyelim. Bakın gördü. Yanlıma. Olup bir şey. Oluptu. Lanet gelsin. Buyur. Neyse sen çektir. Sen ne kaşınla ne istiyorsun? Ne dedi kaş çektin oraya? Ooo. Yakışı best bu kadar. Kondo. İyi. Ne anlara getirdim. Ve belaliyle bütün cipsler kurtardı. Bakak görey ne güne düşmüşü. Çünkü ben gözüm zayıf diye hal hazırda kameradan bir şey görebilmirim. Efsanevi mahnı gelsin. Niye bir bığım yaşlı renkte, diğer bığım kırmızı renkte diye? Oha! Ben de bildim sana kaşlarımı birleştirip sen var edemem sen. Birleştirmiş abi. Yok o neyi birleşipti? Sen başıma Batman'ın işaretini çekip sen, bir yarası var başıma. Göresen bebeğin reaksiyası ne olacak? Bilmiyorum. Ananın çağrı göre ne diyor? Anam! Vay Allah, ay ama! Bu ne görünüyor? Uğur'un el işiydi bu, yüzümdeki. Bu kadar. Ne cezasıdır bu? Videonu sonlandıraq. Neyse dostlar, videonu izlediğiniz için hepinize teşekkürler. Aşağıdan bir like atmağı, yani like partlayışı eləməyi unutmayın. 2000 like olsa çok sevinirim. Ümid varam ki videomu izləyərkən həm eğlenmişsiniz, həm də xoşunuza gəlib aşağıdan bir like atacaqsınız. Bu video en azı 2000 like eləyək ki, belə videoları daha çok çəkməyə çalışım. Like partlayışı eləməyi unutmayın. 2000 like olsa çok sevinirim. Kanala hələ də abunə deyilsinizsə, abunə olmağı mütləq yaddan çıxarmayın. Bax, ciddi deyirəm aşağıdan like atın. Çünki like partlaması istəyirəm. Like atın. Like yani bilmeyen varsa beğeni deməkdir. Belə bu işarə var ha. Bu yox, bu. Gələn videolarda görüşmək ümidiylə. Sağ olun. Salamat qalın. Bye bye. Gənclər, video sonlandırmazdan əvvəl son bir şey qeyd etmək istəyirəm. Əgər Instagramda olub da hələ də mən Instagramda izləməyənlər varsa, zəhmət olmasa follow atsanız çox sevinərəm. Çünki 10.000 follower-dən sonra açılan bir funksiya var. Storylərə video linki əlavə edərək birbaşa yönləndirmə funksiyası. Bu funksiya məndə açılmayıbdı və təcili olaraq 10.000 izləyicini keçməliyəm. Əgər özünüz və ya dostlarınıza deyərəkdən 10.000 izləyicini keçməyimə kömək olsanız çox sevinərəm. Instagramda adım aşağıda yazıldığı kimi baynihatdır. Axtarışı yazaraq tapa bilərsiniz. Söz çox uzatmadan növbəti videolarda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.